Müəllimlərin şərəfinə, günəşli müəllim, elm öyrədən hər mətləbi qandıran, əməlləri peyğəmbəri andıran, qaranlıq yolları işıqlandıran, aləmə nur saçan günəşli müəllim. Biləyi dağ boyda, qəlbi dənizdir, vicdanı saf, amalı pak, təmizdir. Bu ad özü müqəddəsdir, əzizdir, aləmə nur saçan günəşli müəllim. Müdrik olar, şərişlərə qarışmaz, nadana baş qoşmaz, yalan danışmaz. Haqsızlıqla, cəhalətlə barışmaz, aləmə nur saçan günəşli müəllim. Şair, yaz ürəkdə sözün qalmasın, açan çiçək saralmasın, solmasın. Heç bir şagird qoy müəllimsiz olmasın, aləmə nur saçan günəşli müəllim. Müəllim bir çiçəkdir, saralmaz, solmaz, öyrətmək həvəsi tükənməz, dolmaz. Müəllimsiz heç kimsə sənətkar olmaz, aləmə nur saçan günəşli müəllim. Çağırsan hər kəsi soyadla, adla, müəllim söyləmə gəl sən zarafatla. Oynama bu gözəl, şərəfli adla, aləmə nur saçan günəşli müəllim. Elmi dilənənin sərbəti olmaz, müəllimin dananın hörməti olmaz, müəllimsiz təhsilin qiyməti olmaz, aləmə nur saçan günəşli müəllim. Elmin xəzinəsi bilik dağıdır, bağbandır, sinifin meyvə bağıdır, barı uşaqların uğurlarıdır, aləmə nur saçan günəşli müəllim. Ümidi, arzusu, duası bəlli, onda hər məsəlin var asan həlli, həmişə şagirdə verər təsəlli, aləmə nur saçan günəşli müəllim. Şam tək yanar, o da bizdən yanadı, əskik olmaz, üstümüzdən qanadı. Bir hamidi bizə ata, anadı, aləmə nur saçan günəşli müəllim. Zərdabidir, Hüseyn Cavid Cəlildir, Abbas Səhəd, Əhməd Cavad Cəmildir, Məmməd Araz, Səməd Vurğun Xəlildir, aləmə nur saçan günəşli müəllim. Füzulidir, Nizamidir, Qabildir, Xaqanidir, Nəsimidir, Cabirdir, Şəhriyardır, Bəxtiyardır, Sabirdir, aləmə nur saçan günəşli müəllim. O rəssamdır, mühəndisdir, həkimdir, o alimdir, bəstəkardır, hakimdir, o şairdir, filosofdur, hər kimdir, aləmə nur saçan günəşli müəllim. Bilikdə dərya ol, zəkada dərin, qədrin bil məktəbdə keçən günlərin, saxla hörmətini müəllimlərin, aləmə nur saçan günəşli müəllim. Tükənməz zirvədə dağların qarı, güllü bağçaların, bağların barı, müəllimdir bəşərin, varlığın varı, aləmə nur saçan günəşli müəllim. Yollarına çöksə duman, çöksə çən, illər ötüb saçlarına düşsə də, ömrün boyu bu dünyada bil ki sən, aləmə nur saçan günəşli müəllim. Şagird anlar ustadının dilindən, tələbə dərs alar müəllimindən, müəllimin adı düşməz dilindən, aləmə nur saçan günəşli müəllim. Xoş avazı tarkamandır, sazdır bil, bilgimizə layiq qiymət yazdır bil, ən şərəfli rütbə versən azdır bil, aləmə nur saçan günəşli müəllim. Hər uşağı öz dilində dindirər, elm adlı köhlən atam indirər, ulduzları göydən yerə indirər, aləmə nur saçan günəşli müəllim. Bildiyin öyrədər böyük həvəslə, nə vaxt ara düşsən müəllimi səslə, müəllimi səhv salma sən qeyri kəslə, aləmə nur saçan günəşli müəllim.
Yaxşı müəllim öz işində ustadır. Daşıyır o, çox fərəhlə bu adı. Hər müəllimin var müəllimi, ustadı. Aləmə nur saçan günəşdir müəllim. Cahil insan xəstə, şikəst, əlildir. Müəllimsiz elm öyrənən zəlildir. Bu fəqr ispat olunmuş bir dəlildir. Aləmə nur saçan günəşdir müəllim. Fəlsəfədir şair yazan hər əsər. Söz insanı qılıncdan da pis kəsər. Qısa söylə, lap kəsədir, müxtəsər. Aləmə nur saçan günəşdir müəllim. İlqar, İlqar vermə xoş günləri sən bada. Çoxu çatmaz bu hörmətə, bu ada. Müəllimdən şərəfli ad yox dünyada. Aləmə nur saçan günəşdir müəllim. Müəllimdən şərəfli ad yox dünyada. Aləmə nur saçan günəşdir müəllim. Günəşdir müəllim. Eşq olsun müəllimlərə, yaşasın Azərbaycan müəllimi. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev, İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyilə, sağ-salamat, xoşça qalın.